Şuşanın ev sahipliği ettiği 1. Beynəlxalq Kulinariya Festivalı yekunlaşdı. 4 gün davam edən festival rəngarəng görüntülərlə yadda qaldı. Ləziz təamlar bayramına çevrilən festivalın qonaqları bir daha bu şəhərin qədimliyi, gözəlliyi və Azərbaycan xalqının qonaqpərvərliyinin canlı şahidi oldular. Heydər Əliyev Fondu və Dövlət Turizm Agentliyinin təşkilatçılığı ilə ərsəyə gələn festivalda Azərbaycanla yanaşı Almanya, Avstriya, Çin, Fransa, Gürcüstan, İran, İsrail, İtaliya, Malaziya, Türkiyə və Yaponiyadan kulinarlar qonaqları ölkələrinin təamları ilə tanış ediblər. Gözəl, gözəl, bunun ətlərini götürək. Gözəl, gözəl, sürpüllü. Şamızı artıq mədəniyyət mərkəzi, İslam dünyasının mədəniyyət mərkəzi elan ediblər. Bugün də Şuşada, bax, belə bir festivalın keçirilməsi çox gözəldir, çox məqsədə uyğundur. Şəki mətbəxinə baxdıq, daddıq, Çin mətbəxini dadmışıq. Çox gözəldir, çox sevinirik. Bura mənim babamın yurdudur, anamın atasının yurdudur. Heç ağlıma gəlməzdi ki, mən Şuşaya gəlib çıxa bilərəm. Allah şəhidlərimizə rəhmət eləsin. Bugünü bizə qismət eləyən iki doğullarımıza qəni-qəni rəhmət eləsin. Biz onların qarşısında baş əyirik ki, bugünkü günü bizə yaşatdılar. Cənab Prezidentimizin dediyi kimi artıq Şuşamız azaddır. Allah bu azadlığı işğal altında olan torpağımızı özümüzə qaytaran, o səadəti, o xoşbəxtliyi bizə verən Cənab Prezidentimizə, xalqımızın milli birliyinə, həmrəliyinə, qüdrətli möhtəşəm olan ordumuza və bu azadlıq naminə həyatlarını qurban verən şəhid balalara biz Allahdan bir rəhmət diləyək. Festival zamanı Şuşada təkcə dünya xalqlarının təamları deyil, həmçinin müxtəlif ölkələrin maddi və mənəvi dəyərləri də təqdim edilib. Bu konsepsiyaya əsasən, festivalda quraşdırılan pavilyonlar da fərqli formatda olub. Hər pavilyon ayrı-ayrı ölkələrə xas memarlıq quruluşunda tərtib olunub. Festival günlərində qonaqlara bədii proqram da təqdim edilib. Milli musiqilər və tanınmış əsərlərdən səhnələşdirilən tamaşalar festival iştirakçılarının xüsusi marağına səbəb olub. Dostu, sən beyni davdana. Axı ginən, axı olsa beynimi davdana. Hələ dedim, kəs səsi, oxuma. Oxumayacaq, oxumayacaq. Hazır, oxumayacaq. Bura mənim məhləmdi deyirəm, oxumayacaq. Festivala qatılanlar Azərbaycanın milli sənətkarlıq nümunəsi olan xalçanın ərsəyə gəlmə prosesi ilə bağlı interaktiv təqdimatlarla da tanış olublar. Çox gözəl təşkil olunur. Festivalda ürəyimiz istəyən yeməklər, yaxşı şəraiti, gözəl hav-havası, hər şey öz qaydasındadır. Azərbaycanın nazı, niməti, bərəkəti, ruzisi, qoy düşmənin gözü xar olsun, düşmənin ürəyi partlasın ki, bizdən heç nəyimizi ala bilməzlər. Bu bizim milli mədəniyyətimizdir, mənəvi dəyərlərimizdir. Qoy görsünlər ki, biz heç kəsdən heç nəyi oğurlamamışıq. Görülən təamların hamısı məhz bizim xalqımıza aiddir, bizə aiddir. Çox yaxşı, mən ikinci dəfədir Şuşada oluram. Birinci dəfə 1980-ci ildə olmuşam. İndi Şuşa tam başqa təsirat oyadır məndə. Sağ olsun bu sevinci, bu fərəhi bizə yaşadanlar ki, biz bugün bu gözəlliyi yaşayırıq. Buna görə də Ali Başkomandanımıza dərin minnətdarlığımı bildirirəm. Onun ətrafında birləşən igidlərimizə minnətdarlığımı bildirirəm. Allah qazilərimizə də, can sağlığı şəhidlərimizə də Allahdan rəhmət diləyirəm. Hava biraz yağıntılı olsa da festivalın son günü də xüsusi coşqu ilə keçib. İştirakçılar Şuşanın mərkəzi meydanında milli musiqimizin sədası ilə yallı gedib rəqs ediblər. Tədbirdə qida sahəsi üzrə beynəlxalq ekspertlər, qida üzrə bloggerlər də iştirak edib.